Zeytun bağları yağı, təbiətimizin sovqatı. İbn Sina'dan dünyaya baxışınızı dəyişəcək tövsiyələr. Əziz dostlar, YouTube'da faydalı videoların daha çox izlənilməsi sizdən asılıdır. Videonu bəyənsəniz, şərh yazsanız və dostlarınızla paylaşsanız, YouTube bu faydalı videonu daha çox insana göstərəcək və beləliklə videomuz daha çox izləniləcək. Hələ də Demə kanalına abunə deyilsinizsə, o zaman buradakı abunə ol düyməsini basaraq kanalımıza abunə olmağı unutmayın ki, maarifləndirici videolardan sizin də xəbəriniz olsun. Qorxduğum tək şey hələ özümü araşdırmamışkən qəfildən ölüb getməyimdir. Dostlarım, bədəni və ruhu qidalandırmaq müdriklikdir, yoxsa ürəyinizdə ilanlar və şeytanlar bəsləyərsiniz. Ən şirin şey nədir sualını verənlərə qovuşmaqdır, deyə cavab verərdim. Sənə aid olmayan şeyləri axtararkən sənə aid olanları itirdiyinin fərqindəsənmi? Günəş işığı girməyən evə həkim girər. Özünə layiq bilmədiyin şeyi başqasına rəva bilmə. Cahilliyin ən betəri özünü tanımamaqdır. Ayağını isti saxla, başını sərin. Dünyadakı güc sağlam əxlaqdan və sağlam ağıldan başlayır. Yediyini həzm edənə dək başqa şey yemə. Mal mülkünü dostun, düşmənin gözünə soxma. Həqiqət budur ki, xəstənin yaşı deyil, xəstəliyin yaşı önəmlidir. Yeməkdən sonra gəzintiyə çıxırsansa, bu, ruhi və fiziki cəhətdən sağlam olduğuna işarədir. Xəstə olmayan sağlamlığın dəyərini, qədrini bilməz. Şən əhval ruhiyə həzmi asanlaşdırır. Vacib olmadığıca dərmanlardan istifadə etmə. Öküzdən qorxuram, çünki onun silahı var, ağlı yox. Mədə xəstəliyin evi, pəhriz müalicənin təməlidir. Dayanmadan yemək və iştahsızlıq bədənin ən birinci düşmənləridir. Özünə bir məşğuliyyət tap, özünü məşğul etməyəni başqaları işğal edər. Əməlsiz alim, yağışsız bulud kimidir. Şübhə inamın əkiz qardaşı ola bilməyəcək qədər yalnız və acizdir. Beyin sağlam və sakitdirsə, insan daha məntiqli düşünür. Aclıq insanı zəiflədir və öldürür. Xəstəlik həmişə ya normanı aşmaqdan, ya da çatışmazlıqdan qaynaqlanır. Xəstə insanın ümidsizliyə qapanması onu ölümə daha da yaxınlaşdırır. Əksəriyyətimiz dəyişikliklərdən qorxduğumuz üçün bütün həyatımızı zəncirə vurulmuş kimi yaşayırıq və həmin zəncirin ağrısını bəzi boş işlərlə və sakitləşdiricilərlə keyləşdirərək bu şəkildə yaşamağa davam edirik. Sadəcə başqalarından deyil, özümüzdən belə gizlənirik. Kimsə bizi özümüzdən daha çox istismar etməz, kimsə bizə özümüzdən daha çox zərər verməz. Ürəyə zərər verən iki şey var, kədər və qayğı. Həkim bir filosofdur, çünki müdriklik və tibb arasında elə bir böyük fərq yoxdur. Digər sahələr fəlsəfədən nələrsə öyrənməyə çalışarkən, fəlsəfənin baş verənlərdən öyrənəcəyi heç nə yoxdur deyilməməlidir. İnsanlar özlərini yaxşılaşdıracaq şeylər axtararkən, özləri ilə qarşılaşmamaq üçün nə qədər axmaq hərəkət varsa edərlər. Bir insanı müalicə etməzdən əvvəl sorur ki, onu xəstə edən şeylərdən imtina etmək istəyi varmı? İnsanlar başqalarının uğurlarına, sərvətinə, şöhrətinə həsəd apardıqlarını sanır. Halbuki ən çox həsəd aparılan şey yaxşılıqdır. Çünki insanların sağlam olmaqdan aldığı həzzin ən sağlamı budur. Tez-tez və səbəbsiz yerə baş qaldıran yorğunluq xəstəliyin xəbərçisidir.
Boş-boş gəzmək bütün xəstəliklərin mənbəyidir. Boş-boş gəzməyin olmadığı yerdə şər yoxdur. Həkim xəstəliyi müalicə edir, təbiət sağaldır. Evlilik içəridən eşiyə doğru yanan alovdur. İsti başlayar, soyuq bitər. Nə toxluq, nə iştah, nə də təbii haldan kənarda olan hər hansı bir şey yaxşıdır. Təbii gücləriniz içindəkilər xəstəliyinizi sağaldacaq olanlardır. Ata-anaların sərxoşluğu, ağılsızlığı, məsuliyyətsizliyi uşaqların zəifliyinə və xəstəliyinə səbəb olar. Yaşlandıqda cinsi əlaqədən uzaq durmağa çalışın. Bu yaşda digər zövqlərin mənbəyindən istifadə etmək daha etibarlıdır. İnsanlar başqa insanlara ehtiyac duyarlar. Təkcə yoldaşlıq və çətin vəziyyətdə dəstək axtardıqları üçün deyil, həm də insanlıq missiyalarını yerinə yetirmək üçün. Yaxşılıq şəfadır. Ruhun sağlamlığı üçün yaxşılıq, dərinlik və sədaqət duyğusu gərəklidir. Bunlar olmadan yaxşılıq olmaz. Yaxşılıq edilmiş kimi görünər. Gerçək yaxşılıq həmişə özünü fəda edəcək və qırılmaz bağlar quracaq. Uzun illər yaşamaq üçün nə qədər çox şeyə sahib olsaq da, daha çoxunu istəyirik. Şübhə səni heç kimlə dost etməz. Yuxu və yuxusuzluq ölçüsüz olduğunda zərərlidir. Ölümü görən xəstəliyə razı olur. Tənbəl adamın yuxusu ondan uzaqlaşır və o, kasıblığın varisi olur. Yaxşı insanın necə olduğuna dair müzakirə açma, yaxşı insan ol. Alçaq adama borclu qalma. Unutma ki, insanın dəyəri onun maraq göstərdiyi şeylərin dəyəri ilə ölçülür. Qayğı və nigaranlıq səni heç kimlə dost etməz. Yaxşılıq edərkən dostu düşməndən ayırma. Cömert olmayan varlı meyvəsiz ağac kimidir. Dostlarına, tanışlarına ehtiramla xidmət et. Keçmişdə sənə düşmən olmuş adamlara güvənmə. Danışarkən sözlərinə zarafat və kinayə dolu sözlər qarışdırma. Sağlamlıqdan böyük xəzinə yoxdur. Müntəzəm şəkildə öz daxilinə dön, orada yenilən. Sağlamlıq kimi dost, xəstəlik kimi düşmən, övlad kimi şirin, aclıq kimi kədər yoxdur. Günəş işığı girən evə həkim girməz. Barmaqlarını ağzına, burnuna sürtmə. Sevgi məhəbbətdən daha təsirli dərman yoxdur. Cahil həkim ölüm düşərgəsinin köməkçisidir. Həqiqi sevginin iki təməli var, ağıl və intusiya. Heç kim görmək istəməyən qədər kör deyil. Nə öyrəndimsə, səcdədə öyrəndim. Həkimdən soruşma, çəkəndən soruş. Elm və sənət doğmalıq görmədiyi ölkəni tərk edər. Öt çörəyini başqalarının süfrəsində yemə. Dünya bir əyləncə və bir oyun yeri deyil. Özünü tanıyan adam, özünü tanımayanların onun haqqında dediklərini eyninə almaz. İnsanın ruhu lampa, elm onun aydınlığı, ilahi müdriklük lampanın yağıdır. Lampa yanar və ətrafına işıq saçarsa, demək həmin insan diridir. Hər xəstəliyi bir qurd yaradır. Təəssüf ki, onu görmək üçün əlimizdə alət yoxdur. İnsanlar irəli sürdüyünüz səbəblərə, səmimiyyətinizə, çəkdiyiniz dərdlərin ağrılarına ancaq siz öldükdən sonra inanırlar. Bütün dərdlər yeyilən, içilən şeylərdən qaynaqlanır. Səni tanımaq istəməyən insanı sən tanı. Bəzən ən şəfalı olan şey heç nə etməməkdir. Arzularının yanğınları arasında yer-yer insan. Mənə ruhumun gözəl olmasını bəxş edin. Zahirən sahib olduğum hər şey daxilimdəki gözəlliklərlə mütənasib olmasını təmin edin. Mən də sərvətin sadəcə müdriklərdə olduğuna inanım.
İnsan ruhunu arındırmalıdır ki, gözündeki pərdə qalxsın, ilahın nuru görə bilsin. Müalicəni heç vaxt təxirə salmayın. Nə toxluq, nə acılıq, nə də hər hansı başqa şey təbiətin ölçüsünü aşarsa yaxşı olar. Ruh ölənə dək inkişaf edir. Bir xəstəliyin ən yaxşı çarəsi o xəstəliyə tutulmamağın yollarını öyrənməkdir. İnsanların əksəriyyəti ilkin mühakimələri üzərində dönə-dönə düşündüyü anlarda düşündüyünü zənn edər. İnsanların qorxduqları üç şey var: ölüm, digər insanlar və öz beyinləri. İndinin gəncləri keçmişə hörmət eləmirlər, yaxud gələcəyə aid bir ümidə sahib deyillər. Həddən artıq yemək xəstəliklərə səbəb olur, bütün xəstəliklər bağırsaqlardan başlayır. Təkcə özünü sevmək xoşbəxtliyin deyil, bədbəxtliyin qaynağıdır. Başqalarına yaxşılıq eləmək əslində özünə yaxşılıq etməkdir. Mənə nə yediyini söylə, sənə xəstəliyinin nə olduğunu deyim. Tibb bizə uzun yaşamağı deyil, necə yaşamağı öyrədir. Hərəkət ilə doğru düşüncə müntənasib olmalıdır. Həyatın təməlində iki şey var: elm və şəxsi fikirlər. Yaxşı yaşamağı bilən adam təkcə az yeməyi deyil, ən önəmlisi aza qane olmağı öyrənəndir. Kefin yoxdursa gəzintiyə çıx, hələ də əhvalın düzəlməyibsə başqa bir gəzintiyə çıx. Sənət uzun, həyat qısa, fürsət qaçıcı, təcrübə aldadıcı, qərar çətin. Ən ağla gəlməz həl, ən ağla gəlməz xəstəlik üçün uyğundur. Dərdi azaltmaq Tanrının işidir. Xəstələrin iki şöhrəti var: kömək etmək, yaxud ən azından zərər verməmək. Həddini aşan hər şey təbiətə üsyandır. Bir həkim keçmiş haqqında danışa bilməli, ona vaqif olmalı, gələcəyi öncədən görə bilməlidir. Bütün diqqətini bu istiqamətdə toplamalı, xəstəliklə bağlı bu iki önəmli şeyi bilməlidir: faydalı olanı etmək, zərərli olanı etməmək.